Keyfiyyətli geyimi bir günlük trenddən necə ayırmaq olar? İlk növbədə materiala baxın. Əgər parça hələ mağazada ikən keyfiyyətsiz görünürsə, çox nazikdirsə, toxunuşda xoş deyilsə, onu götürməmək daha yaxşıdır. Keyfiyyətli geyim dərhal daha sıx, səliqəli və keyfiyyətli hiss olunur. Yalnız asılqandakı görünüşə yox, bədənə oturuşa da diqqət edin. Bəzən geyim trendə uyğun görünür, amma bədəndə qəribə oturur. Dartılır, qabarmalar yaradır, burulur və ya lazımsız yerlərdə yığılır. Bu onun sizi uzun müddət sevindirməyəcəyinin ilk siqnalıdır. Detallara fikir verin. Tikişlər, düymələr, zəncirbənd, astar, tikişlərin işlənməsi, bütün bunlar keyfiyyəti tez üzə çıxarır. Əgər saplar çıxırsa, tikişlər dalğalanırsa və ya zəncirbənd ucuz görünürsə, çox güman ki, geyim sonradan da yaxşı nəticə göstərməyəcək. Özünüzə sual verin, bunu ən azı 5-7 dəfə geyinəcəyəm? Əgər cavab aydın deyilsə, bu daha çox impulsiv alışdır. Keyfiyyətli geyim isə həmişə asanlıqla qarderobunuza uyğunlaşır. Geyimin mikrotrendlərdən nə dərəcədə asılı olduğunu qiymətləndirin. Əgər onun silueti, detalı və ya rəngi yalnız indi dəbdədir tipindədirsə, bir neçə aydan sonra ona marağın azalması ehtimalı yüksəkdir.